Bu gün Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun yeni ofisinin açılışı olub. Bununla əlaqədar bu gün ofisdə Gənclər Fondunun icraçı direktoru Fərad Acıyevin jurnalistlərlə görüş keçirilib. İcraçı direktor bildirib ki, Gənclər Fondu Azərbaycan Gəncliyi 2011-2015-ci illərdə dövlət proqramının 6.1.4 bəndinə uyğun olaraq Azərbaycan Respublikası Prezidentinin 2011-ci il 19 dekabr tarixli 542 nömrəli fərmanı əsasında yaradılıb. Gənclər Fondu gənclər siyasətlə bağlı elm, təhsil və digər sosial sahələrə yönəlmiş fəaliyyətlərin stimullaşdırılmasını, o cümlədən beynəlxalq səviyyədə həyata keçirilən layihə və proqramların grant şəklində maliyyələşdirilməsini təmin edən qurumdur. Diqqətə çatdırılıb ki, Gənclər Fondunun vəzifələri cəmiyyət üçün əhəmiyyət kəsb edən layihələrin dəstəklənməsi, gənclərin inkişafını təmin edən regional və beynəlxalq proqramların həyata keçirilməsi, yaradıcı gənclərin teatr, kino, memarlıq, dizayn, müasir incəsənət sahəsində layihələrinin dəstəklənməsi, gənclər təşkilatlarının inkişaf yolu ilə vətəndaş cəmiyyətinin və ictimai təşəbbüskarlığının dəstəklənməsidir. O qeyd edib ki, indiyənədək fonda 5080 müraciət olunub, 2333 layihə fond tərəfindən dəstəklənib, onlara da ümumilikdə 13.581.205 manat məbləğində vəsait ayrılıb. Gənclər Fond tərəfindən dəstəklənən gənclər bir sıra müsabiqələrdə yüksək zirvələrə qalxdılar. Gənclər Fondu Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi və Təhsil Nazirliyi ilə birlikdə Avropa oyunları zamanı könüllülər proqramını həyata keçirməsində iştirak etdi və məlum edir ki, bizim bəlkə də bu il boyu ən böyük uğurlarımızdan biri də məhz bu Avropa oyunlarında çox uğurlu könüllülər layihəsini həyata keçirilməsi olmuşdur. Sonda jurnalistlərlə birgə xatirə şəkli çəkdirilib. Ceyhun Rasimoğlu, Cəhər Rəcəbli, SƏS TV.